Salam əziz Instagram izləyicilərimiz. Bugün icra elədiyimiz əməliyyat lip əməliyyatıdır. Çünki bu haqda çox suallar gəlir ki, lip əməliyyatı nədir, hansı hallarda icra olunur və uşaqlı boyun displaziyaları haqqında da displaziya 1-ci dərəcə, 2-ci dərəcə və 3-cü dərəcə haqqında da Instagram üzərindən çox suallar gəlir. Ümumiyyətlə, lip biopsiyalar adətən uşaqlıq boynunda hər hansı bir patoloji sahə varsa və smir cavabları anormal gəlibsə, o halda qərar verilən bir əməliyyatdır və biopsiya məqsədi ilə, yəni lazerlə biopsiya icra olunur və götürülən toxmalar histoloji müayinəyə göndərilir. Bugünkü pasientimiz Cavan xanımdır. Videoda da görüldüyü kimi böyük ölçülü ektoserviksi, yəni uşaqlı boynun xarici hissəsini tamamilə örtən böyük bir eroziyaydı. Və pasientdən götürülmüş smir nəticəsinə əsasən atipik hüceyrələr aşkar olunub. Kolposkopi müayinəsində isə böyük ölçülü kobud metaplastik epitellə əhatə olunmuş eroziyası var idi pasientin və qərar verdik ki, pasientə lip biopsiya əməliyyatı icra edək. Lip əməliyyatı zamanı burada iki məqsəd güdürük. Bir, götürülən tikələrin, götürülmüş eroziya sahəsinin histoloji müayinəsi diaqnozu dəqiqləşdirmək üçün aparılır. İkinci tərəfi terapevtik tərəfidir ki, götürüldükdən sonra biopsiya analizi həmin yaranın yandırılması, koaqulyasiyası icra olunur. Yəni, nəticədə pasient həm dəqiq diaqnoz əldə etmiş olur, həmçindəki uşaqlı boyunda olan belə böyük bir yaradan qurtulmuş olur. Yəni, lip əməliyyatı bu məqsədlə adətən aparılır, daha çox biopsiya məqsədi ilə aparılır. Bugünkü lip əməliyyatımızı da uğurla icra elədik və pasient 10-12 gündən sonra bizə histoloji müayinənin nəticəsi üçün müraciət edəcək və bu yaraların sağalma dövrü 2 aya qədərdir. 2 aydan sonra isə bizim təyinatımız üzərində yenidən müayinəyə çağırılacaq. Hər kəsə sağlam olmağı arzu edirəm.